ölkəni başdan ayağa gəzmək, keçmişindən xəbər verən faktları hər yerdə görmək və bütün bunların fonunda bugününü müşahidə etmək yəqin ki, az adama qismət olar. Dağlıq ərazilərdə, çöllüklərdəki ibtidai insan həyatı ilə günbəgün inkişaf edən müasir şəhər həyatı göz-gözə dayanır bu ölkədə. Burada keçmişlə gələcək birgə mövcudluğunu çiyin-çiyinə davam etdirir. Müasir insanın Homo sapiensin meydana gəldiyi deyilən Efiopiyanın cənub-qərb